Milli Məclis Şuşa adından istifadə ilə bağlı layihəni 3-cü oxunuşda qəbul edib bəyənzəyicilər. Bununla bağlı Azərbaycanın mədəniyyət paytaxtı Şuşa şəhəri haqqında, qanunda dəyişiklik edilməsi və şəhər salma və tikinti məcəlləsində sahibkarluq fəaliyyəti haqqında, tarix və mədəniyyət abidələrinin qorunması haqqında, bədən tərbiyəsi və idman haqqında, mədəniyyət haqqında və reklam haqqında qanunlarda dəyişiklik edilməsi barədə qanun layihələri 1-ci oxunuşda parlamentin gün keçirilən plenar iclasında müzakirəyə çıxarılıb. Bildirilib ki, Dövlət Başçısı tərəfindən Azərbaycanın mədəniyyət paytaxtı Şuşa şəhəri haqqında qanuna əlavə və dəyişikliklər nəzilməsi və bundan irəli gələrək bir sıra qanunlara uyğunlaşdırma xarakterli düzəlişlərin nəzilməsi ilə qanun layihələri təqdim olunub. Vurğulanıb ki, Şuşa şəhərində Azərbaycanın mədəniyyət paytaxtı Şuşa şəhəri haqqında qanun və digər normativ hüquqlar, hüquq hüquqlarla müəyyən edilən hüquqi tənzimləmə tətbiq edilir. Bu hüquqi tənzimləmə Şuşa şəhərinin ərazisində abidələrin bərpası, qorunması, öyrənilməsi Memarlıq və şəhərsalma fəaliyyəti, reklam fəaliyyəti, hə belə, müxtəlif səviyyələrdə tədbirlərin keçirilməsi və digər sahələri əhatə edir. Şəhərdə mövcud abidələrin tam həcmdə qorunması məqsədi ilə bu qanunun 7.5-ci maddəsindən arxeoloji sözünün çıxarılması təklif edilir. Eyni zamanda, şahaddan istifadə etmək üçün xüsusi qaydaların tətbiq edilməsi məqsədilə həmin qanuna 3 1-ci maddənin əlavə edilməsi təklif olunur. Qeyd edilib ki, yeni maddədə nəzərdə tutulan hallarla bağlı Şuşa şəhəri Dövlət qoruğu öz adından və rəsmi Şuşa adından istifadə etməklə müstəsna hüquqa malikdir. Əlavəyə əsasən, hüquqlu şəxslərin, o cümlədən media subyektlərinin adlarında, mükafatların və təqdirlərin adlarında, yerli, ölkə və ya beynəlxalq səviyyəli tədbirlərin, o cümlədən idman və digər yarışların, konsertlərin, festivalların, sərgilərin, konfransların, seminarların adlarında Kommersiya və reklam məqsədi ilə əmtəə nişanlarında və coğrafi göstəricilərdə şüsha sözündən istifadəyə yalnız müvafiq icra hakimiyyət orqanının müəyyən etdiyi qurumun razlığı ilə yol verilir. Dəyişiklik layihələri müzakirələrdən sonra səs verməyə çıxardılaraq 3-cü oxunuşda qəbul edildi.